Videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Diqqətiniz üçün təşəkkürlər. İlk dəfə olaraq qaz, elektrik enerjisinin qiymətləri qalxanda büdcə müzakirələrində idxalçılıq mərhələsini yaşayırdım. Bunu sonxəbər.az-a millət vəkili Fərəc Quliyev deyib. Millət vəkilinin sözlərinə görə, parlamentdə büdcə müzakirəsindən öncə komitələrdə birgə iclaslar olub. Mən həmin iclaslarda ilk dəfə olaraq bu limitlərin ləğv olunması haqqında məsələ qaldırdım. Bir müddət sonra limitlərdə müəyyən qədər dəyişiklik oldu. Ancaq indi deputatlar tərəfindən ya limitlərin artırılması, ya da ləğv olunması ilə bağlı məsələ qaldırılıb. Limitlərin artırılması ilə bağlı təşəbbüs ondan ibarətdir ki, bəzi müəssisələr imkanlı iş adamları qazın limitini həddən artıq istifadə edirlər. Qazın limitinin artırılması da bu kimi insanlara aiddir. Ancaq sadə vətəndaşlara heç bir aidiyyəti yoxdur. Fərəc Quliyev qeyd edib ki, limitin indikindən 2 dəfə artırılması nəzərdə tutulur. İkinci təklif isə ümumiyyətlə limitin ləğv olunmasıdır. Mən limitin ləğv olunmasının tərəfdarıyam. Enerji daşıyıcıları vətəndaşlara ucuz qiymətə verilməlidir. Ölkəmizin kifayət qədər enerji istehsal edən sahələri var. Hətta prezident də çıxışı zamanı xarici enerji satmağımızı vurğuladı. Az təminatlı ailələrin vəziyyəti nəzərə alınıb, limit ləğv olunmalıdır. Hesab edirəm ki, İlham Əliyev bu istiqamətdə addımlar atacaq. Son vaxtlar ölkəmizdə qaz və elektrik enerjisinə qoyulan limitin ləğv edilməsi ilə bağlı geniş və ardıcıl xarakter daşıyan təkliflər kifayət qədər aktuallaşıb. Bu müzakirələrdə istifadə olunan təbii qazın və elektrik enerjisinin pulunu ödəyə bilməyən çoxsaylı sadə vətəndaşlarımızla yanaşı, iqtisadçılar və millət vəkillərinin də rəyləri media, eləcə də sosial şəbəkələrdə geniş miqyas almaqdadır. Sonxəbər.az xəbər verir ki, bu sözləri millət vəkili Fəzail Ağamalı deyib. O bildirib ki, müzakirələrdə iştirak edən peşəkar iqtisadçıların və millət vəkillərinin əksəriyyəti haqlı olaraq limitin ləğv olunmasının tərəfdarıdır. Amma deputat həmkarlarım Fazil Mustafa və Vahid Əhmədov limitin ləğv olunması ilə deyil, artırılması ilə bağlı təklif irəli sürmüşdülər. Buna görə də mən onların yanaşmasını tənqid etdim. Onların Milli Məclisin plenar yığıncağında və mətbuatda təbii qaz və elektrik enerjisinin qiyməti ilə bağlı söylədiyi dozalı fikirləri əsassız və ölkə prezidentinin həyata keçirdiyi istihadların mahiyyəti ilə ziddiyyət təşkil edən konyunktur mövqeyi olduğunu diqqətə çatdırdım. Yetərincə savadlı və məlumatlı olan hörmətli həmkarlarım ən azı kombi sistemini işlədən şəhərlərimizdən Abşeron, Quba və ölkəmizin digər rayon və kəndlərində ceyran peçi ilə qızdırılan evlərin 6-7 ayda qaz və elektrik enerjisinə sərf olunan maliyyə tutumunu deputat seçildikləri rayonun əhalisindən öyrənə daha ədalətli və obyektiv mövqeyini ortaya qoya bilərdilər. Fəzail Ağamalı lakonik şəkildə doğal qaz və elektrik enerjisinə tətbiq olunan limitin bütövlükdə ləğv olunmasının zəruriliyini konkret arqumentlərlə izah edib. Azərbaycan, ölkə prezidentinin də dediyi kimi neft-qaz ölkəsidir və bu, Azərbaycan xalqının milli sərvətidir. Bu, reallıq və reallıqdan doğan məntiq neft-qaz məhsullarının ölkəmizə adekvat qiymətlərlə satılmasını tələb edir. Təbii qazın nisbi satış qiymət əmsalı Azərbaycanda qaz idxal edən Avropadan orta əmək haqqı və orta pensiya məbləğinə nisbətdə yüksəkdir. Başqa sözlə desək, Avropalı əmək haqqının 1-2%-ni, soydaşlarımız bunun 15-20%-ni ödəməli olurlar. Bakı və Respublikanın digər şəhərlərində, rayon mərkəzlərində tam mərkəzləşdirilmiş istilik sistemi olmadığına görə əhalimizin mütləq əksəriyyəti kombi deyilən lokal istilikdən istifadə edir. Araşdırmamız göstərir ki, bu tip istilik sistemindən istifadə edən ortalama 5 nəfərlik ailənin 90-100 kvadrat metr mənzili qızdırması üçün limitli aylıq xərci 80-90 manat, limitsiz 160-180 manatdır. Elektrik enerjisi qış aylarında 30-40 manat, isti aylarda 60-80 manat təşkil edir. Respublikanın kənd və qəsəbələrində, xüsusilə qışın sərt keçdiyi bölgələrdə isə bu baxımdan vəziyyət daha kəskindir. Bir qayda olaraq, kənd yerlərində ceyran peçi deyilən istilikdən istifadə olunur. 70-80 kvadrat metrlik mənzili 25-27 dərəcə qızdırmaq üçün ceyran peçinin aylıq qaz sərfiyyatının maliyyə tutumu 110-120 manat civarındadır. Bura 20-30 manat elektrik xərcini də əlavə etsək, mənzərə aydın olar. Deməli, bu vəziyyət ölkə prezidentinin həyata keçirdiyi və xalqımız tərəfindən yüksək qiymətləndirilən sosial islahatlarla uzlaşmır. Deputat vurğulayıb ki, aparılan islahatlar
istehsalın stimullaşdırılması ilə ölkəmizdə istehsal olunan məhsulların maya dəyərinin aşağı olmasını da önə çəkir. Qazın tətbiq edildiyi sənaye və kənd təsərrüfatı məhsullarının maya dəyərinin aşağı olması həm daxili bazarda onun alıcılıq imkanlarını artırar, həm də ixrac edilən ölkələrdə rəqabət səviyyəsini dayanıqlı edərdi. Limitin saxlanılması və qaz və elektrik enerjisinin qiymətinin yüksək olaraq qalmasının ekologiyaya vurduğu zərər bu bahalıqdan alınan gəlirdən qat-qat çoxdur. Hesablamalar göstərir ki, qaz və elektrikə limitin tətbiq olunması, meşə massivlərinin qırılması və odundan istifadəni ən azı 30% artırıb. Meşələrin kütləvi şəkildə qırılması ekoloji katastrofdur. Eyni zamanda içməli su böhranının da daha da dərinləşməsidir. İçməli su resurslarının kəskin azalmasıdır. Hava kütləsinin zəhərlənməsidir. Bütövlükdə ölkədə aparılan ekoloji siyasətə zərbədir. Göründüyü kimi, bütün iqtisadi, siyasi, sosial, psixoloji amillər qaz və elektrik enerjisinin limitinin aradan qaldırılmasını zəruri edir. Bütövlükdə limitlərin aradan qaldırılması konkret sahələrin mənafeyinə gətirdiyi zərər ölkə maraqlarına verə biləcəyi səmərədən və əhəmiyyətli nəticədən qat-qat aşağıdır. Hər iki sahədə limitin ləğv edilməsi mahiyyət etibarı ilə aparılan dərin islahatların tərkib hissəsi kimi qəbul edilməlidir. Qeyd edək ki, ortalama 5 nəfərlik ailənin 90-100 kvadrat metrlik mənzili qızdırması üçün limitli aylıq xərci 80-90 manat, limitsiz 160-180 manatdır. Elektrik enerjisi qış aylarında 30-40 manat, isti aylarda 60-80 manat təşkil edir deyə Fəzail Ağamalı bildirib. Azərbaycan Respublikasında keçirilən silsilə beynəlxalq tədbirlər mühüm əhəmiyyət kəsb edir. Prezident İlham Əliyev 5-ci Dünya Mədəniyyətlərarası Dialoq Forumunun açılış mərasimindəki çıxışında bu mötəbər tədbirə dünyanın 100-dən çox ölkəsindən 500-dən çox nümayəndənin qatıldığını bildirib. Dövlət başçısı Azərbaycanda əsrlər boyunca müxtəlif dinlərin, etnik qrupların birgə yaşadığını, ölkədə daim dini tolerantlığın hökm sürdüyünü vurğulayıb. Respublikamızda multikulturalizm dövlət siyasətinin mühüm tərkib hissəsi olduğunu qeyd edən Prezident İlham Əliyev 2016-cı ilin Azərbaycanda multikulturalizm, 2017-ci ilin isə İslam həmrəliyi ili elan edildiyini bildirib. Dövlət başçısı qeyd edib ki, dünyada multikulturalizm tendensiya halını alması beynəlxalq səviyyədə sülhə, tərəfdaşlığa vacib tövbə olardı. Bu baxımdan multikulturalizm və bu yöndə Azərbaycanda keçirilən digər silsilə beynəlxalq tədbirlər mühüm əhəmiyyət kəsb edir. Dövlət başçısı vurğulayıb ki, Bakıda keçirilən növbəti forum çərçivəsində aparılacaq müzakirələr fikir mübadiləsi ümumi məqsədlərə xidmət edəcək. Bakı prosesinin BMT və digər mötəbər təşkilatlar tərəfindən dəstəkləndiyini deyən Prezident İlham Əliyev burada qəbul edilən qərarların əhəmiyyətindən danışıb. Avropa ilə Asiyanın kəsişməsində yerləşən Azərbaycanın müstəqillik baxımından gənc olmasına baxmayaraq, sürətlə inkişaf etdiyini diqqətə çatdıran Prezident İlham Əliyev, dövlət siyasətinin dünya ölkələri ilə əməkdaşlığın və tərəfdaşlığın genişləndirilməsinə yönəldiyini vurğulayıb. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin Əkbər Hacıyevin rəhbərlik etdiyi qurumla bağlı müşavirədə sərt danışmasının ilginc səbəbləri İstehsalat Birliyinin rəhbərinin əndazəni aşan qanunsuzluqları onunla bağlı yaxın vaxtlarda qəti tədbirlərin görüləcəyini istisna etmir. Azərbaycanda istehlakçılara verilən təbii qazın keyfiyyətsizliyi, təzyiqin aşağı olması, xüsusilə qış aylarında saatlarla fasilələrin yaranması uzun illərdir əhalini narahat edir. İnsanların qaz təchizatı sahəsində yaşadığı problemlər ölkə rəhbərliyinin diqqətinə çatdırılıb. Bu, Prezident İlham Əliyevin Nazirlər Kabinetinin 2019-cu ilin 1-ci rübünün sosial-iqtisadi inkişafının yekunlarına və qarşıda duran vəzifələrə həsr olunan iclasındakı çıxışından aydın olur. Həmin çıxışda Prezident Azərqaz İstehsalat Birliyinin fəaliyyətini tənqid edib. Prezident bildirib ki, qazlaşdırma Azərbaycanda ən yüksək səviyyədədir və bu ildə qazlaşdırma ilə bağlı işlər aparılır. Biz imkanlardan maksimum istifadə etməliyik ki, bugün hələ də qaz almayan qəsəbələrə, kəndlərə qaz xətləri çəkək. Şəhərlərdə, bəzi yerlərdə qazın təzyiqi aşağıdır və bu məsələ ilə bağlı müvafiq göstərişlər verildi. İşlər görülür ki, əhaliyə keyfiyyətli qaz verilsin. Eyni zamanda, Azərqaz tərəfindən bəzi hallarda əsası olmayan işlərə də son qoyulmalıdır. Çünki mənə məlumat verilir ki, Azərqaz özü bir tərəfli olaraq hansısa qaydalar tətbiq edir və bəzi hallarda insanlara problemlər yaradır. Buna son qoyulmalıdır və bu barədə maksimum şəffaflıq, ədalət olmalıdır.
Çünki yerlərdən belə siqnallar gəlir ki, həm sayğaclarla, həm qazın keyfiyyəti ilə bağlı problemlər var. Bunlar tamamilə aradan qaldırılmalıdır. Bütün sahələrdə elektrik enerjisi, içməli su, təbii qazın verilməsi ilə bağlı maksimum şəffaflıq və ədalət olmalıdır. Azərqazın istehlakçılara qarşı qanunsuz davranışları barədə danışan Neftçilərin Hüquqlarını Müdafiə Komitəsinin sədri Mirvari Qəhrəmanlının yeni müsabata dediyinə görə, İstehsalat Birliyi tərəfindən qaz təchizatı haqqında qanunun Nazirlər Kabinetinin 80 saylı qərarının bir neçə maddəsi pozulur. 16 dekabr 2017-ci ildə SOKAR vitse-prezidenti Rəhman Qurbanovun təsdiq etdiyi sayğacla ölçülməyən qaz həcmlərinin hesabatının aparılmasına dair metodiki tövsiyələrə əsasən Azərqaz tərəfindən hazırlanmış qaydaların 4-cü bəndindəki qanunsuz düzəliş nəticəsində abonentlərə tətbiq olunan cərimə 2 qat artırılıb. Belə ki, SOKAR tövsiyələrinin 1.4.1 bəndinə əsasən abonentə cərimə tətbiq olunarkən dəymiş ziyanın 90 gün ərzində sərf olunan qaz həcmində hesablanması nəzərdə tutulsa da, Əkbər Hacıyev tərəfindən hazırlanan qaydalarda bu 180 günlə əvəz olunub. Bundan əlavə, qaz paylayıcı ilə abonent arasında bağlanmış müqavilənin 2.1.1 bəndinə zidd olaraq, dövlət standartlarının tələblərinə uyğun olan qazla fasiləsiz və etibarlı şəkildə təmin etmək qaz abonentlərə fasilələrlə aşağı təzyiqlərlə verilir. Qaz kəsilir. Veriləndə isə 15-20 dəqiqə sistemə yüksək təzyiqlə hava vurulur. Bunu da güya əhalinin təhlükəsizliyi üçün etdiklərini deyirlər. Halbuki yüksək təzyiqlə gələn hava sayğacları da sürətlə fırladaraq əhalinin pulunun mənimsənilməsinə səbəb olur. Yəni insanlar faktiki olaraq adi havaya görə qaz qiymətində pul ödəyirlər. Komitə sədri Azərqaz rəhbərliyinin bəzi müəssisələrə verilən qazı itki və əhalinin boynuna qoymaq istədiyi qənaətindədir. Rəsmi mənbələrin hesabatlarında qaz təchizatında böyük miqdarda qaz itkisinin olduğu qeyd olunur. 2016-cı ildə audit şirkəti Ernst Young və Ölkənin Hesablama Palatası Azərqazda yoxlama apararkən bir çox qüsurlarla yanaşı, İstehlakçıların qazla təminatı zamanı böyük qaz itkilərinin də olduğunu qeyd etmiş və itkilərin aradan qaldırılması üçün həmin qurumlar tərəfindən təklif və göstərişlər də verilmişdi. Rəqəmləri təhlil etdikdə ən yüksək itkilərin regionlarda baş verdiyi müşahidə olunur. Təbii ki, bunun da əsas səbəbi rayon və kəndlərdə sayğaclaşmanın tam aparılmaması, infrastrukturun keyfiyyətinin aşağı olmasıdır. Eyni zamanda broilerlərin və istixanaların da qaz itkilərində payı az deyil. Bakıda və Abşeron yarımadasında mayın 3-də havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi, lakin gecəyə doğru bəzi yerlərdə yağış yağacağı gözlənilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən publika.az-a verilən məlumata görə, mayın 3-dən 4-ünə keçən gecə ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Səhər saatlarında duman olacaq. Cənub-qərb küləyi gündüz arabir güclənən şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeron yarımadasında gecə 13-16, gündüz 20-25, Bakıda gecə 14-16, gündüz 23-25 dərəcə isti təşkil edəcək. Atmosfer təzyiqi normadan aşağı 755 mm civə sütunundan 758 mm civə sütununa yüksələcək. Nisbi rütubət gecə 65-75, gündüz 50-55% olacaq. Bölgələrdə də sabah hava əsasən yağmursuz keçəcək, lakin gündüz qərb rayonlarından başlayaraq bəzi yerlərdə şimşək çaxacağı, yağış yağacağı gözlənilir. Axşam ayrı-ayrı yerlərdə leysan xarakterli olacağı, dolu düşəcəyi ehtimalı var. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Qərb küləyi gündüz ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 12-17, gündüz 27-32, dağlarda gecə 8-13, gündüz 15-20 dərəcə isti təşkil edəcək. Mayın 3-də Abşeron yarımadasında meteoroloji amillərin zəif və mülayim tərəddüdü meteohəssas insanlar üçün əsasən əlverişlidir.